Düşmənlər eşitsin, bilsinlər bunu. Məğlub edə bilməz Türkün oğlunu. Düşmənlər eşitsin, bilsinlər bunu. Məğlub edə bilməz Türkün oğlunu. Geriyə qayıtmaz batsa da qana. Yola sal döyüşə gedirəm ana. Geriyə qayıtmaz batsa da qana. Yola sal döyüşə gedirəm ana. Vətən anamızdır, anamız vətən. Hər iki anaya qurban olum mən. Vətən anamızdır. Rəhli olsunlar, onlar dayaqlı olsunlar. Canımız, qanımız onlara qurbandır. Bax, bütün qanımla ona qurban deyirəm canımı. 30 ildir biz burada qaşqınıq, Qasır rayonu Güləvit kəndinənik. O gün olsun ki, onlar alınsın, alınan günü biz onları yıxsınlar, aparsınlar. Bir dənə o. Qeyrətli oğlanlarımız var. Biz onlara arxa olaq. O düşmanı əzib keçsinlər. Daha da irəli geçsinlər. O cəsarət də var oğlanlarımızda. Biz qələbənin bir addımlığındayıq. Fəxr edirik ki, bugün torpaqlarımızın bir neçə yerləri işğaldan azad oldu. Qurban olaram sizə, mənim əziz balalarım. Mən də sizin yanınızdayam. Vətəndir, vətən uğrunda vuruşmaq lazımdır. Biz haqq yolunda müharibə edirik. Allah bizi ilə düşmənə aman vermək lazım deyil. Uğurlar, yaxşı olacaq. Qələbə bizi iləndir. Bütün Azərbaycan bunu gözləyir. Bakıya qızımın evinə qonaq gəlmişəm, nəvələrimi yoxlamağa. Bugünkü gündə fərqi yoxdur. Gəncə, Bakı, fikrimiz, ürəyimiz Qarabağdadır. Biz hamımız Qarabağlıyıq. İnşallah balalarımız o torpaqlarımızı azad eləsinlər. Mən də bu nəvələrimi götürüb o torpaqlara ziyarətə gedim. İsa bulağından su içək. Qarabağda vuruşan əskərlərimiz, komandirlərimiz, bütün bu meyvələrimiz hamısı sizə qurbandır. Burada satdığım nə varsa, hamısı sizə halal olsun. Bircə mənə qələbə xəbər getirin. Mənim cəhbədə döyüşən qardaşlarım, sizə səslənirəm. Dualarımız sizinlədir, evdə sizi gözləyirik. Ay balım, mənim əlimlə nə gəlir? Bir maşınımız var, sürücüyü. Biz də hazırıq hərbçilərimizə, onların ailələrinə, özlərinə təmənnasız xidmət eləmək. Allah əsgərlərimizi qorusun. Onları qələbə ilə gözləyirik. Mənim əsgər qardaşlarım, Allah eləsin ki, bizim bu satdığımız dərmanlara sizin ehtiyacınız olmasın. Amma siz bizim qəlbimizdəki yaraya məlhəm olun, qələbə ilə qayıdın. Allah sizi qorusun, əziz əsgərlər. Qalib əsgərlərimiz, sizi sevirik. Əziz əsgərlərimiz, sizə səslənirəm. Qələbə sizindir. Allah sizi qorusun. Amin.